Salam əziz izləyicilər. Hər kəsin yaxşı tanıdığı Qara Qarayev Kristal Abşeron yaşayış kompleksində birdən ikiyə düzəlmə sizə çox gözəl bir mənzil təqdim eləyəcəm. Gedək indi də mənzilin daxilindən sizi tanış eləyim. Mənzilimizin qonaq otağı hissəsindəyik. Qonaq otağında mətbəx bircədir, yəni studiya tiplidir. Mənzilimizin ümumi sahəsi 42 kvadratdır, ipoteka yararlıdır. 17 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mənzilimizdə yaşayış olmayıb. Həm investisiya, həm də gənc ailələr üçün alternativ variantdır. Bura mənzilimizin hol hissəsi. Mənzilimizin ümumi hamam otağı. Hamam otağı və hol, bir də eyvanda isti döşəmədir. Bura mənzilimizin yataq otağı. Yataq otağından eyvana çıxış var. Eyvan bağlıdır, yəni cam balkondan təchiz olunub. Mənzilimiz kimə maraqlıdırsa, elə indi bizimlə əlaqə saxlaya bilərsiniz.